Qoşluğun arxasında qonşunun heyvan zibili tökdüyü yerdə işləyirlər hal-hazırda. Bundan qabaq neçə nələ çəkiliş gəlib, heç kim kömək olmuyor. ARB televiziyasına biz zəng eləyəndən sonra gəldilər, çəkiliş elədilər. Demək olar ki, bizim yerimizə bütün danışıqları onlar apardılar. Ulvira xanım, çox sağ olun, bugünkü gün böyük bir dənə iş gördünüz bizim məhəlləmiz üçün. Bəşər səliqiyyat salınlar hal-hazırda. Günəş son verilişinə təşəkkürlüyümüzü bildiririk. Bəşər səliqiyyat salınır. Təşəkkürlüyü, bir də təşəkkürlüyü sizə.